sus veya susmaqdan qiymətli bir sözdür. Lev Nikolayiç Tolstoy. Axşamınız xeyir olsun. Dünya televiziyasına baxırsınız. Efirdə üz-üzə proqramıdır. Dünya Azərbaycanlıları, hər birinizi xoş gördük. Bakı vaxtı ilə saat 16:02 dəqiqədir. Məhz bu saatlarda sizinlə görüşə gəldik. Təbii tək olmayacağım. Studiyada qonağım olacaq. Mən əbəs yerə Tolstoydan sitat gətirmədim. Sus və ya susmaqdan qiymətli bir sözdür. Bugün efirə dəvət etdiyim insan dediği sözü her zaman önceden fikirləşir. Fikirləri önceden fikirləşir. Sözü çok hörmətlə yanaşır. Ve düşünür ki, onun dediği fikirlər onun karşısında olan şəxs için de veya da şəxslər için de maraqlı olacak. Bəli, bugünkü efrimizi açıq elan edirəm. Artıq biz başlamışıq. Studiyada həmişəki kimi bu saatlarda mən oluram. Könül Həbib qızı. Təbii qonağımı təqdim etməyin vaxtıdır. Söylediğim kimi, qonağım çok maraqlı bir insandı, Dünya Televiziyasının dostudur, Sumqayıtlıların seçdiyi bir insandı. Qonağım Milli Məclisin deputatı, bizim dəyərlimiz Müşfiq müəllim Məmmədlidir. Hoş gelmişsiniz. Teşekkür ederim davetimi kabul ettiniz ve bugünkü programımızda iştirak edirsiniz. Sağ olun. Ben de teşekkür ederim davete göre. Eyleşey. Eyleşey. Buyurun eyleşin orada. Müşfiq müəllim, ben sizi təqdim ederken söyledim Milli Məclisin deputatı Müşfiq Məmmədli bugünkü efrimizin qonağıdır. Siz özünüzü necə təqdim etmək istərdiniz? Ben Milli Məclisin deputatı kimi şərəfli ad hər birimiz üçün həm hörmət ediləsi, həm də hər birimizin həqiqətən də çox üzərində diqqətlə dayanılması və bu adın üzərinə kölgə düşməməsi üçün hər birimizin çalışması olan bir təqdimatdır. Mən buna görə sizə dərin minnətdarlığımı bildirirəm. Amma bununla yanaşı, mən Sumqayıtda doğulub büyümüşəm və Sumqayıtlı bir həkim kimi də çalışmışam ki, xalqımıza, insanlarımıza xidmət edim. İndi insanlar hansı rakursdan qiymətləndirərsə, o da əslində elə insanın təqdimatını ən yaxşı təqdim edən söz, söz birləşməsi elə odur. Müşfiq müəllim, proqramımızı açarkən mən Lev Nikolayiç Tolstoydan bir sitat gətirdim. Söylədim, sus və ya susmaqdan qiymətli bir sözdür. Proqramımızın sonunda sizdən də bunun cavabını istəyəcəm. Susmaqdan qiymətli hansı sözü deyəcəksiniz? Amma proqramın əvvəlində, proqramımızı açarkən söylədim ki, hər zaman hansı bir fikri söyləmədən öncə düşünən bir şəxs bugünkü efrimin qonağıdır və sözə də böyük hörmətlə yanaşır. Və hər zaman da fikri söyləyərkən düşünür ki, onun qarşısında olan insan bu fikirdən, belə deyək, həm mariflənəcək, həm hansısa bir məlumatı alacaq, elə deyilmi? Təbii ki, söz insanın öz fikirlərini ifadə etməsi çox önəmlidir. Bəzən fikirləri yanlış ifadə edərək insan özü haqqında yanlış fikirlər formalaşmasına gətirib çıxara bilir. Bəzən deyilməməsi gərəkən sözləri deyərək insanın özü sonraki həyatında tamamilə mənfi və əks istiqamətdə olmaması gərəkən bir yerdə ola bilir. Amma təbii ki, söz önəmlidir. Həm dünyadakı bütün hadisələr, bütün kataklizmlər, istər müsbət, istər mənfi mənada olan kataklizmlərin başlanğıcı hamısı sözlə başlamışdır. Ona görə də insan öz sözünə, öz dediyi fikirlərə hörmətlə yanaşmalıdır. Və bir də bir məsələ vardır ki, əgər kifayət qədər cəmiyyətdə artıq cəmiyyətin digər üzvləri tərəfindən izlənən bir şəxslər və yaxud sözü müəyyən bir çəkiyə malik olan şəxslər xüsusən sözə çox diqqətlə yanaşmalıdır və bayaq siz çox doğru dediniz ki, sözü dəyərləndirməlidir və dahi şairimiz Nizami demişkən
Sözün də su kimi lətafəti var. Hər sözü az desən daha xoş olar. Birinci saflığı varsa da suda, artıq içiləndə dərd verir suda. Müşfiq müəllim, bu sizin xarakterinizdən irəli gəlir, yoxsa tutduğunuz vəzifəyə görə siz, belə deyək, öncə hər hansısa bir fikri söyləyərkən ölçü götürürsünüz, düşünürsünüz, sonra söylüyorsunuz? Burada bir neçə faktoru mən fikirləşirəm ki, yəni hər bir insan üçün bu suala müxtəlif bir cavab verə bilər. Mən fikirləşirəm ki, ilk növbədə insanlar həyatda göz açdıqdan sonra müəyyən bir tərbiyə, istər ailədə, istər məktəbdə tərbiyəni alarkən müəyyən bir şəxsiyyətin həyat haqqında düşüncələri formalaşır. Sonra isə onun ixtisası, onun formalaşmasında mühüm rol oynayır. Yəni, həkimlik, xüsusən uşaq həkimliyi, pediatrlıq çox diqqətli və kəlmələri seçərək danışmağı tələb edən bir sənətdir. Çünki düşünün ki, ana üçün ən böyük, onun həyatını belə verməyə hazır olduğu varlıq körpəsi. O körpəsi haqqında hər bir sözü, hər bir virgülü, nöqtəni həkimin danışığından dinləyir və qulaq asır. Hətta bəzən pauzalara belə sual olur ki, burada niyə pauza etdiniz, bu sözü deyərkən niyə sifətinizin mimikası başqa cür oldu, bəlkə məndən bir şey gizləyirsiniz, bəlkə uşağımda hansısa problemi var. Bəzən heç bir problemi, ciddi bir problemi olmayan körpədə belə ana gecə də olsa zəng edir, məlumat əldə etmək istəyir. O zaman, yəni düşünülməmiş və yaxud hansısa bir kəlməni seçərək deməzsən və yaxud öz şəxsi problemlərindən və yaxud özünün yorğunluğundan əlaqədə olaraq nəyəsə bir qədər könülsüz cavab versən və yaxud cavab verərkən artıq kəlmələri yol verərsən, o çox zaman həddən artıq narahatlıqlara, suallara səbəb olurdu. Və elə həkimliyin ilk müddətindən sonra mən sözün, xüsusən bu baxımdan, nə dərəcədə önəmli olduğunu, həkim pediatrın hər kəlməsinin o ailə üçün bəzən sevincə, bəzənsə bir gün, xüsus bir geciyə səbəb olduğunu müşahidə etdim, gördüm. Bəzən hətta gecə belə həkimin bir sözü ilə ananın və yaxud atanın o uşağı götürərək xəstəxanaya qaçmağına şahid oldum. Halbuki heç bir ciddi əslində bir şey də olmadığına baxmayaraq. Ona görə də biraz da buradakı fikirlər sözün dəyərini qiymətləndirmək üçün mənim üçün önəmli oldu. Təbii ki, ondan sonra isə istər Yeni Azərbaycan Partiyasındakı olan fəaliyyət, istərsə də Milli Məclisi deputatı kimi olan fəaliyyətdə sözün önəmi artıq daha qlobal, daha ciddi və daha məsuliyyətli bir düşünməyə gətirib çıxartdı. Məncə, bunlar artıq sözün dəyərini dərk etmək üçün bir insanın həyatında kifayət edən bir mərhələdir. Müşfiq müəllim, siz əl çatan deputatsınız? Təbii ki, Sumqayıt insanları biz hər zaman Sumqayıtda, mən Sumqayıtda dediyim kimi doğulub böyümüşəm, ondan sonra Sumqayıtda fəaliyyət göstərmişəm. Mənim dostlarım var, həyətdə yaşadığımız sakinlərimiz var, bir ünvanda, bir məhlədə yaşadığımız, böyüdüyüm yerdə, orta məktəbdə tanıdığım, universitetdə oxuyarkən Sumqayıtdan birlikdə universitetə getdiyim insanlarımız, onların tanışları, qohumları, öz qohumlarımız, sonra digər dostlarımın qohumları və s. Yəni, o baxımdan əlçatanlıqda elə bir problem yoxdur. Çünki bütün istər ailə, məişət məsələləri də hər zaman Sumqayıtda həll olunur deyə bizim müxtəlif ictimai məkanlarda hər zaman insanlarla kontakta oluruq. Təbii ki, mən deyim ki, daha da çox kontakta olmaq lazımdır, daha da çox müzakirə eləmək lazımdır, daha da çox mən fikirləşirəm ki, fəaliyyət göstərmək lazımdır insanlarımızla birlikdə. İndi buna da nə dərəcədə zaman və yaxud məkan imkan verirsə çalışırıq ola. Bir başqa bir məsələ bundan ibarət ki, Xızı sakinlərinin də o cümlədən çalışmalıyam ki, o əlçatanlıq təmin edilsin. Doğrudur, Sumqayıtda daha rahat olur Xızıda bir qədər ərazi coğrafi baxımından, bir qədər müəyyən bir narahatçılıqlar olsa da, amma çalışırıq ki, bunlar həyata keçirsin. Bundan başqa, Milli Məclisin deputatı kimi təkcə Sumqayıt Xızı ilə yox, həm də müxtəlif bölgələrdə, paytaxtımızda və eləcə də xarici ölkələrdə olan məsələlərlə əlaqədar çalışırıq ki, fəaliyyət göstərək. Yəni, mən nə dərəcədə əlçatan olmağımızı hər halda cəmiyyət onu doğru qiymətləndirir. Amma əlçatan olmaq üçün biz birlikdə həm özümüzün
müəyyən bir komandamız var, onunla birlikdə çalışırıq ki, bu tam təmin edilsin, təmin olsun. Aydındır. Millət vəkili yoxsa həkim? Hansı sizə daha yaxındır? Yəni, millət vəkili olmaq şərəfli bir. Mən deyərdim ki, insanın həyatında çox şərəfli bir andı, şərəfli bir anlar məcmuyudur, zamandır. Və həqiqətən də etimadı doğrultmaq üçün çalışmaq lazımdır. Mən həqiqətən də millət vəkili olarkən insan öz çiyinlərində çox böyük bir yük görür. Mən elə fikirləşirəm. Bu yük nədən ibarətdir? Bayaq dediyim kimi, həm etimadı doğrultmaq, həm də çalışmaq. Müəyyən qədər həm problemlərin, şəhərin problemlərin, insanların problemlərin, qanunvericilikdə olan, məsələn, aktiv fəaliyyətlə, media ilə olan ünsiyyətlə, bütün bunlar çox, dediyim kimi, önəmli və şərəfli bir mərhələdir insan həyatında. Amma təbii ki, həkimlik isə o da insanların sağlamlığı, onların şəxsi, bəzən sağlamlıqla əlaqədar olmayan hansısa bir şəxsi problemlərin dinlənilməsində insana yardımcı olur. Mən deyərdim ki, hər iki istiqamətdə onlar bir-birinə dəstək olan bir biri peşədir, digər isə sahədir. Millət vəkili hər adam ola bilmir. Millət vəkili hər adam da seçilmir. Siz seçilənlərdən oldunuz. Sizə böyük bir inam göstərildi, etimad göstərildi xalq tərəfindən və siz seçildiniz. Necə düşünürsünüz, seçildikdən sonra xalqın sizə münasibətində hansı bir dəyişiklik olmadı ki? Ümumiyyətlə, mən sizə bir məsələni deyim ki, Yeni Azərbaycan Partiyasını Milli Məclisdə mən təmsil edirəm. Yeni Azərbaycan Partiyasının qurucu öndəri, xalqımızın dahi lideri, ulu öndərin ideyalarını Yeni Azərbaycan Partiyası hər mərhələdə həyata keçirməyə çalışır. Və partiyamızın rəhbəri və Ali Başkomandanımız, Müzəffər Ali Başkomandanımız cənab İlham Əliyevdir və cənab İlham Əliyevin, xanım Mehriban Əliyevanın xalqın inkişafı bu istiqamətdə bütün səyləri səfərbər etməsi baxımından Yeni Azərbaycan Partiyası bölgəmizin və ölkəmizin ən aparıcı partiyasıdır. Yeni Azərbaycan Partiyasını təmsil edən parlamentdə deputat kimi bu dediyimiz ülvi məqsədlər üçün partiyanın qarşıya qoyduğu bütün proqramı və bütün istiqamətləri həyata keçirməyə çalışan sıravi millət vəkiliyəm və təbii ki, bizlərə göstərilmiş etimad Yeni Azərbaycan Partiyasına və Ulu Öndərin siyasətinə göstərilmiş etimaddır və biz hər birimiz bir fərd kimi bu istiqamətdə çalışmalıyıq, çalışırıq və bütün o istiqamətləri hər birimiz öz əməli fəaliyyətimizdə xalqın inkişafı naminə inkişaf etdirməliyik, çalışmalıyıq. Bu baxımdan mən dediyim ki, Milli Məclisin deputatı olmanı Yeni Azərbaycan Partiyasının vahid siyasi xəttinə verilmiş dəstək kimi qiymətləndirirəm və bu istiqamətdə də dediyim kimi, sıravi bir fərd kimi çalışıram ki, hər şey bu xəttdə uyğun olsun. Bir sual verim. Mətbuatı açıq insansız. Mən öz bayıma deyirəm, mən sizə zəng eləyirəm, belə deyək ki, istər DTV Aktual proqramı üçün, istər üz-üzə proqramı üçün sizi dəvət edərkən sizinlə öncədən danışıram və təbii ki, digər qonaqlarımız kimi də müəyyən bir vaxt ayırırıq ki, məsəl üçün, bax, bugünkü günüm mənim iclasım yoxdur, görüşüm yoxdur, bax, bu saatla biz sizinlə görüşə bilərik. Nəinki bizim, digər televiziya kanallarında da biz sizi tez-tez görürük. Əvvəl siz həkim idiniz. İndi millət vəkilisiniz. İndi daha çox sizi efirlərə dəvət edirlər, yoxsa əvvəl daha çox dəvət edirlər? Yoxsa ümumiyyətlə, əvvəl siz efirə çıxmırdınız? Yox, əvvəl də efirə çıxırdıq. Konkret olaraq səhiyyənin müəyyən bir məsələləri ilə əlaqədar olanda və Sumqayıtda səhiyyə istiqamətində və xüsusən uşaq sahəsində müəyyən bir problemlər meydana çıxdıqda, müəyyən bir xəbər baxımından müraciət olunduqda sonra bilirsiniz ki, mən Sumqayıt Şəhər Uşaq Xəstəxanasının baş həkimi olarkən bir neçə dəfə müəyyən bir uşaqların sağlamlığı ilə əlaqədar bəzi hallarda
müəyyən bir proseslər olduğu zaman kütləvi informasiya vasitələrinə çıxış etmişəm. Təbii ki, burada o isə sırf səhiyyə və müəyyən bir çərçivə daxilində. Amma Milli Məclisin deputatı olduqdan sonra bu birbaşa artıq, mən deyərim ki, vəzifə borcudur. Vəzifə borcu olan insanların aydınlatılması, qanunvericilik sahəsində olan dəyişikliklər, oradakı proseslər, ölkənin siyasi həyatında olan məsələlərə dediyimiz kimi mən sizə bir daha xatırladıram ki, biz Yeni Azərbaycan Partiyasını təmsil edən deputatlar kimi partiyanın vahid siyasi xəttinə uyğun şəkildə açıqlamalar, çıxışlar etmək, bundan başqa müxtəlif kütləvi tədbirlərdə iştirak etmək, bölgələrdə olan tədbirlərdə iştirak etmək, təbii ki, Milli Məclisin deputatını daha fərqli rakursdan bu baxımdan kütləvi informasiya vasitələri ilə işləyir. Bu digəri ilə müqayisə olunmaz bir yəni zaman ona sərf olunur. Çünki dünyanın bütün ölkələrində bilirsiniz ki, bu məsələlərdə hər zaman həm seçicilər bu aktivliyi gözləyir, həm də dediyimiz kimi bizim üzərimizdə o bir vəzifə borcu olaraq bu ölkənin ali rəhbərliyinin, siyasətinin yerlərə çatdırılması, burada müəyyən təbliğat prosesində iştirak etmək və eləcə də Milli Məclisin gördüyü işləri əhaliyə və qanunvericilikdəki olan bəzi sualları, bəzi nüansları anlatmaq baxımından da önəmlidir. Yəni, bunlar artıq bir qədər fərqli mövzulardır. Aydındır. Müşfiq müəllim, mən çalışacağım bizə ayrılan bu 50 dəqiqə vaxt çərçivəsində müxtəlif suallar verim və çox istəyirəm ki, bizə ayrılan o vaxtda o bütün suallarımı sizə verim və sizdən cavab alım. Tamaşaçılar sizi bir millət vəkili kimi tanıyırlar, eyni zamanda həkim kimi tanıyırlar, amma istərdim indi sizin o daxili dünyanıza da bir səyahət etsinlər. Ümumiyyətlə, siz böyüklərin dostusuz, yoxsa uşaqların? Mənim həkim kimi fəaliyyət sayım uşaqlarla əlaqədar olduğuna görə, təbii ki, uşaqlarla daha çox çalışmışam və uşaqlarla çalışarkən artıq böyüklərlə kontakta olmaq bir şərtdir. Ona görə də ailənin böyüklərinin, burada nənə də ora aiddir, ana da, ata da o həmin dediyimiz o qrupa aiddir ki, biz təbii ki, onlarla kontakt qurmadan uşaqların problemini həll etməyimiz mümkün deyildir. Çünki ailənin geniş profili sizdə olmadan orada hansı istiqaməti seçəcəyiniz qaranlıq olar insan üçün. O baxımdan da, yəni, böyüklərlə dost olmadan uşaqlarla dost olmaq mümkün deyildir. Amma uşaqlarla dost olduqdan sonra, avtomatik olaraq böyüklərlə dost olursan... Uşaqlarla dil tapmaq çətindir, yoxsa böyüklərlə dil tapmaq çətindir? Ümumiyyətlə, dil tapmaq anlayışı məncə həkim həqiqətən də öz peşəsinə sevgi ilə yaxınlaşırsa, insanlarla dil tapmaq deyə bir problemi olmur həkimin. Çünki artıq hansı nüansdan, hansı rakursdan oraya yanaşmaq olursa, o bir peşə baxımından artıq insan onu çox rahatlıqla yanaşa bilir. Mən sizə deyərdim ki, bəzən bölgələrdə, regionda, ümumiyyətlə, problemi olan insanlarla qarşılaşdıqda həkimlik sənətinin, bayaq dediyim o sahəsi insana çox kömək edir. Amma təbii ki, uşaqlarla dost olmaq həm maraqlıdır, həm də uşaqlarla dost olmaq bir qədər çətindir. Çünki o uşaqlar öz fikirlərini çox da maskalamaq və yaxud da öz fikirlərini müəyyən bir qılafa bürümək xüsusiyyətinə malik deyirlər. Onlar nə gərəkirsə, həmin anında edər və həmin adında da onu verər. O baxımdan, yəni artıq sən bir qədər çətinlik yaşamırsan. Ən gec dostunuzun neçə yaşı var? Ən gec dostumun... Yəni uşaqlar arasını belə... Bu dəqiqə mən deyim də sizə, deməli, 3 yaş yarımdan biraz da, 3 yaş 4 aylıq belə. Onunla dostluq edirsiniz. O sizi görəndə sevinir. Hə, sevinir. Mən onu görəndə daha çox sevinirəm. Mən deyərdim ki, nəinki... Yeri gəlmişkən, neçə övladınız var? 3. 3 övladınız var. Neçə yaşlar var? Deməli, bir övladım hal-hazırda Amerika Birləşmiş Ştatlarında magistr təhsil alır. Digər övladım, deməli, universiteti bitirir. O da yenə magistratura imtihanları hazırlaşır, çalışır. Digər övladım isə o artıq orta məktəbdə, axırıncı sinifdədir. Belə.
Sahələri hansı sahələrdir? Yəni seçimləri nədir? Texniki sahələrdir ikisi. Bəli, ikisi texniki sahələrdədir. Biri robot texnika mühəndisliyi ixtisasının magistratura pilləsindədir. Digər isə deməli kompüter mühəndisliyi. Anaları həkimdir sizin kimi, Könül xanım. Ata da həkim, ana həkim. Niyə onlar bu sahəni seçmədilər? Bu onların öz seçimləridir, yoxsa siz istəmədiniz? Yox, bizim istəyib istəməməyimiz orada, biz elə bir bariyer qoymuruq ailədə. Hər kəs öz ixtisasını seçməkdə sərbəstdir. Mən deyərdim ki, bizim ailəmizdə texniki sahələrə meyləyən, məsələn, bizim mənim qardaşlarım da texniki sahələrə meyləyib, digər böyüklərimiz də vardır ki, texniki sahələrə meyləyibdir. Riyaziyyatı orta məktəbdə oxuyarkən hər ikisi çox istəyib, seviblər. Mən fikirləşirəm ki, bu rol məncə mühüm rol oynamışdır. Amma orada seçimlə əlaqədar heç o barədə müzakirələr getməyib. Sadəcə orta məktəb bitirdikdən sonra öz seçimlərini deyiblər ki, biz bu sahəni daha çox istəyirik. Deputat olmaq istəyirlər? Bu barədə biz heç bir müzakirə aparmırıq evdə. Çünki ümumiyyətlə, gələcək barədə nə olmaq istəyirsiniz məsələlərində çox ciddi müzakirələr getmir. O prosesin içərisində insanlar özləri onlara verirlər. Və mən deyərdim ki, ümumiyyətlə, mənim həyata baxışım ondan ibarətdir ki, insan öz peşəsi üçün, peşə istiqamətində düşünüb, onun üçün inkişaf etməlidir. Önəmli olan peşəsidir. Peşəsi istiqamətində irəliləyən insan həyatında qarşısında hansı indi mövzular çıxacaq, hansı, mən deyərdim ki, xoş sürprizlər və yaxud xoş olmayan hansısa bir həyatın dalğaları və s. çıxa bilsə də, o öz ixtisası çox önəmlidir. Mən burada, təbii ki, bizə insanlar da qulaq asır, yenə də Nizami Gəncəvidən bir sitat gətirmək istəyirəm. Çünki Nizami Gəncəvi nəinki bizim şairimizdir, həm də böyük filosof, Şeyx Nizamidir. Kərpisi kəsən kişinin dastanında belə bir parça vardır. Onun üçün əlimə, onun üçün özümü öyrətdim, onun üçün əlimi öyrətdim bu sənətə, bir gün sənə əl açıb düşməyim rəzalətə. Yəni, xatirinizdədirsə, orada bir diyalog gedir Kərpisi kəsən kişinin dastanı ilə. Burada əslində biz bunu analiz etdikdə elə həyatın analizi bu kəlmələrdə vardır ki, hər bir insanın özü, öz peşəsinin çalışmalıdır və o peşəsi ilə insanlara fayda verməlidir. Yəni, peşəsi olan insanlar hər zaman özləri üçün də fayda görürlər, insanlar üçün də fayda görürlər. Bir də, bilirsiniz necədir, kimlərəsə insanlara bir məsləhətlər, bir istiqamətlər verən bəzi bilirsiniz ki, dırnaq arası insanlarımız vardır, politologlarımız vardır, siyasətçilərimiz vardır. Belə bir məsələ vardır, insan əvvəlcə özünə bir umac olmalıdır ki, sonra kiməsə əlişdə kəsə bilsin. Aydındır. İndi biz reklam fasiləsinə ayrılacaq. Reklamlar bitdikdən sonra sizinlə söhbətimizi davam etdirərik. İcazənizlə. Hörmətli televiziya tamaşaçıları, üz-üzə proqramına baxırsınız. Hal-hazırda efirdə reklamlar olacaq. İzləyin reklamları. Reklamlardan dərhal sonra Müşfiq müəllimlə söhbətimizi davam etdirəcəyik. Firavan Park yaşayış kompleksində ikinci binanın təməli atıldı. İlkin dəyərindən 60 aylıq faizsiz kreditlə mənzil sahibi olun. İlkin ödəniş 2 otaqlı studiya mənzil 7500 manat, 3 otaqlı studiya mənzil 10.000 manat, 4 otaqlı studiya mənzil 15.000 manat. Ünvan Duzlu Gölün yaxınlığı. Üzədəsiz, hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugünkü efirimin qonağı Milli Məclisin deputatı Müşfiq müəllim Məmmədlidir. Müşfiq müəllim, bir daha sizə xoş gəlmişsə söyləyirəm və söhbətimizi davam etdirmək üçün sizdən bir icazə istərdim. Buyurun, buyurun. Demək, reklam fasiləsinə biz ayrılanda mən təsadüfən bildim ki, sizin övladınız 8 universitetə birdən daxil olub.
Bəli, o zaman bilirsiniz ki, başvurular edildi, bitirdikdən sonra bakalavriyatı. Kifayət qədər ortalama balı yüksək idi və Bakı Ali Neft Məktəbini bitirmişdi. Bakı Ali Neft Məktəbi ümumiyyətlə Azərbaycanın aparıcı təhsil məsələlərindən biridir və bu təhsil məsələlərində də oxumaq kifayət qədər çətindir, çünki ana dili olmayan dildə oxuyurlar ingilis dilində və ortalama yəni kifayət qədər yüksək olduğuna görə özü də bizim dövlətimizin verdiyi və hər bir azərbaycanlı, bacarıqlı Azərbaycan övladı üçün yaradılmış o şəraitdən istifadə etdi. Başvurduqdan sonra isə bir neçə universitetlərdən təklif gəlmişdi və biz o universitetlərdən elə birini seçdik ki, Washington Maryland Universiteti və elə bir universiteti seçdik ki, və ölkəmiz üçün önəmli olan və onların da yetişdirildiyi robot texnika bu istiqamətdə öz ölkəsinə gələcəkdə həm özünə inkişafı baxımından, həm də gələcək karyerası baxımından önəmli olsun. Bu da robot texnika mühəndisliyi ixtisasıydı. İndi dünyada bu bir artan trenddən də ölkəmizin bu cür inkişafı, bu cür ixtisaslı gənclərin olmasını şərtləndirir. Və mən sizə deyərdim ki, onunla birlikdə oxuyan gənclərin, azərbaycanlı gənclərin çox Chicago Universiteti, Almaniyadakı universitetlərə daxil olmasını mən gördükdə və dövlətimizin də bu istiqamətdə verdiyi dəstəyi gördükdə həmin o bizim gənclərimizə, təkcə mənim övladımdan söhbət getmir, yəni onların hər biri bizim övladımızdır. Onlara verilmiş dəstəkləri gördükdə və onların bu cür uğurlar əldə etdiyini gördükdə və burada o insanların əldə etdikləri, yəni o cür aparıcı universitetlərə daxil olmağı onu göstərir ki, bizim gəncliyimizin də gələcəyi parlaqdır və Azərbaycanı daha bundan da gözəl günlər gözləyir. Tamamilə doğrudur. Hər bir savadlı, istedadlı gənc Azərbaycanımızın sabahının uğurudur. Azərbaycanımızın adıdır. Allah bütün balaları qoruyub saxlasın. Və mən bir məsələni də qeyd edim ki, indi mən həmin o gənclərlə əlaqə saxlayıram müxtəlif ölkələrdə. Onların hər biri deyir ki, digər ölkələrdən gələn gənclərə dövlət bizə verdiyi dəstəyi vermir. Onların dövlətləri. Yəni orada müxtəlif kreditlənmə var və s. var. Bütün bunlar Azərbaycan dövlətinin öz gənclərinin, öz xalqının qayğısına qalmasının və sosial dövlət modelinin bir nümunəsidir. Yenə də deyirəm ki, mən digər gənclər əsasında bunu deyirəm. Mən haradasa bir 20-22 gənclə əlaqə saxlayıram, xaricdə təhsil alan bu axırıncı programla. Onların hər birinin fikrini mən ifadə edirəm. Aydındır. Ailə ilə bağlı mən sual verdim, suallarımın cavabını da aldım. Övladlarınız barədə biz bilirik, xanımınız da həkimdir. Bir sual da verəcəm. İki həkim bir evdə necə yola gedir? Rahatdır hər şey? Əlbəttə, rahatdır. Olub mu ki, fikir ayrılığı olsun bu sənətinizlə, peşənizlə bağlı? O da həkimdir, siz də həkimsiniz. O təbii ki, olmalıdır. Müalicə metodlarında yanaşma, müəyyən bir istiqamətlərdə yanaşmada fərqliliklər ola bilər. Bunu etsək daha olardı. Bəzən səhvlərin aşkar olunması baxımından. Çünki heç kim birdən-birə yaxşı mütəxəssis, aparıcı mütəxəssis ola bilmir. Zamanla bunlar olur. Çünki həkimlik elə bir peşədir ki, onu bütün ömrün boyu sən təkmilləşdirməlisən və hətta mən sizə deyərdim ki, müəyyən bir məsələ ilə, həkimlikdən kənar digər məsələ ilə məşğul olursansa, bir müddət həkimliyi fəaliyyət göstərməyin sual altında qala bilir. Çünki hər gün bu ixtisasa gərəksən bütün fikrini, zikrini yönəldəsən. O baxımdan müzakirələrdə fikir ayrılıqları olsa da, amma fikir birlikləri də çox olub. Məncə, burada elə bir ciddi bir problem olur. Aydındır. 88 il yaşamış Charlie Chaplin belə bir fikir söyləmişdi ki, dünyanın güclü həkimlər kimlərdir? Bax, belə bir sual verilmişdi. O isə bu sualı belə cavablandırmışdı ki, kimlər dedikdə mən elə düşünürəm ki, dünyanın ən güclü həkimləri günəşdir, istirahətdir, diyalogdur, özünə hörmətdir və dostlardır. Bunu 88 il ömrü yaşamış Charlie Chaplin söylədi. Bəs bugün həyatda olan və uğurla addımlayan millət vəkili Müşfiq Məmmədli nə deyir? Sizin üçün güclü həkim nədir, kimdir? Təbii ki, bütün insanın sağlamlığı onun qəbul etdiyi qidadan, onun hərəkət fəaliyyətini tənzimləməsindən, aktiv həyat sürməsindən, ailədə, cəmiyyətdə olduğu əhval-ruhiyyəsindən, bir də yaşadığı mühitdən asılıdır. Çox doğru fikirdir.
çok doğru ve demek olar ki ben tamamıyla her birine katılıyorum. Çünkü siz insanın eğer ruhiyyəsi yaxşı olmasa uzun müddət, onun sağlamlığı da pozulur. Qidalanması normal olmasa, istər eksiklik, istər artıqlıq baxımından bu da problemdir. Ve dediğimiz gibi normal şəraitdə yaşamasa, o bütün dediğimiz o elementler, güneş, hava, su, onları insan için lazım olan parametrelere uygun şekilde kabul etmese, o sağlamlığı pozulur. Veyahut biz kifayet kadar hiç səhiyyə meselelerinin olmadığı bölgelerde, ilkin səhiyyənin belə əl çatan olmadığı bölgelerde, dünya ülkelerinde kifayet kadar sağlam insanların olduğunu da görürük. Yani daha çok insan cəmiyyətinin inkişafının ilki mərhələsinin toxunmadığı bölgelerde. Yani ona göre de bunlarla tam razılaşmak olar. Bu dünyada deyirlər heç nə əbədi deyil. Siz ne düşünürsünüz? Əbədiyyət kəlməsinə biz gəldikdə isə, biz o zaman bir qərar verməliyik. Biz fikrimizi necə əsaslandırırıq, bayaq dediğimiz fikri. Əgər biz dünyanı materialist dünya kimi qəbul etsək, o zaman təbii ki heç nə əbədi deyil. Amma biz geniş rakuşdan baxdıqda, yəni bir böyük bir kosmik ənginliklər baxımından, yaradılış fəlsəfəsi baxımından, yaradanın nə məqsədlə sizi yaratdığınızı və yaradılmanın elə sadəcə müəyyən bir dövrlə çərçivələndiyimi düşünürsünüz o zaman, belə bir sual meydana gəlir. Ona görə də bu fəlsəfi yanaşmadır. Əgər insan və cəmiyyətin biz yaradılış fəlsəfəsi baxımından qiymətləndiririksə, o zaman son deyə bir şey yoxdur. Əksinə, proseslər gedir və bununla dünya üzərindəki həyat, dünyadan sonraki həyat, ondan sonraki mərhələlər, məncə biz son deyə bir şey yoxdur. Sizdə sonsuzluq var. Biraz öncə Charlie Chaplin'dən sitat gətirdim. Bir fikir də söyləyim. Charlie Chaplin söylüyordu ki, yağışlı havada gəzməyi çox sevirəm. Çünki məhz yağışlı havada mənim göz yaşlarımı görən olmur. Müşfiq müəllim heç ağladı mı? Təbii ki, insan, hər bir insan, elə bir insan yoxdur ki, o ağlamasın, elə bir insan yoxdur ki, o üzülməsin, elə bir insan yoxdur ki, o elə bir emosional şəkildə gülməsin. Bunu kimlərsə, hansısa formada deyirsə, bu artıq yəni müəyyən bir məqsədli şəkildə deyilmiş fikirlərdir. Ən itirilmiş gününüz hansı gün olardı? Bütün emosiyaları insanların hər biri yaşayır. Sadəcə olaraq bunların bəziləri o emosiyaları göstərməyə bilər, bəziləri o emosiyaları göstərə bilər. Yəni bu baxımdan bütün insan üçün xarakterik olan hər bir şeylər hər bir insanın həyatında vardır. Amma itirilmiş günlər, təbii ki, itirilmiş günlər o günlərdir ki, bir fəaliyyət göstərə bilmirsən, ancaq mən istirahətin özü itirilmiş gün bəziləri saya bilər. Yox, istirahətin özündə də maraqlı, məsələn, məqamlar vardır. Mən sizə bir, məsələn, bir fakt deyim də, bir qısa bir məsələni deyim sizə. Məsələn, biz Braziliyada səfərdə olarkən bir sərbəst günümüz vardı. O sərbəst gündə təbii ki, siz özünüz düşündüyünüz və istiqamətləri seçirsiniz. Müəyyən bir ölkənin istər mədəni, istərsə də hansısa bir arxitektur baxımından qiymətləndirilmələr eləyə baxarkən, gedərkən və birdən mən bizim müşahidə edən çox hörmət etdiyim bir şəxsə bir fikir söylədim ki, mən daha çox bu şəhərdə sadə insanların olduğu məkanı görmək istəyirəm. Və bir məkana getdi və o məkana gedərkən mən haradasa 90-cı illərin Azərbaycanını gördüm. 90-cı illərin Azərbaycanını gördüm. Tamamilə fərqli bir mənzərə. Və o zaman mən bizim ölkəmizin bu cür inkişafını dəyərləndirə bilməyən insanlar mənim gözümün qarşısına gəldi ki, yəni düşünün ki, 210 milyon əhalisi olan bir ölkə və bu mənzərə. Amma 10 milyon əhalisi olan Azərbaycan, indi biz düşünək ki, özdə bu cür çətin geopolitik məkanda olan bir ölkə ki, hansı ki biz müstəqilliyimizin itirilib ölkəmizin parçalanma mərhələsindən çıxmış bir ölkəyik. Yəni ona görə də mən nəyi demək istəyirəm? Yəni itirilmiş gün deyə bir gün bəzən itirilmiş günləri, ayları
olan insanları gördükdə, o zaman düşünürsən ki, yəni hər şeylə insanın özünün seçdiyi istiqamətdən asılıdır. Yəni Mikail Müşfiqdə bu istiqamətdə bir gözəl misrası vardır ki, bu mənasız ömür, bu coşqun dərə gərək boş-boşuna axıb getməyə. Aydındır. Sizcə ürəyin qadını kişisi olur? Ürəyin? Bəli. Ürək anatomik quruluşuna baxsaq, təbii ki, prinsipcə mexaniki olaraq biz dəyərləndirsək, elə hər kəsdə eynidir, ümumi quruluş baxımından baxsaq. Amma biz psixoloji, fəlsəfi baxımından yanaşdıqda isə, təbii ki, qadının həyatı qavrama biçimi, düşüncəsi, tutaq ki, kişinin həyatı qavrama və düşüncə biçimindən fərqlidir. Çünki yaradılış olaraq fərqli yaradılmışlar. Aydındır. Nazim Hikmətin belə bir fikirləri var. Ürəyin qadını, kişisi yoxdur. Bir mərd olanı vardır, bir də namərd olanı. Təşəkkür edirəm. İndi reklamlara ayrılacaq. Bizi izləyin. Efirdə reklamlardır. Firavan Park yaşayış kompleksində ikinci binanın təməli atıldı. İlkin dəyərindən 60 aylıq faizsiz kreditlə mənzil sahibi olun. İlkin ödəniş 2 otaqlı studiya mənzil 7500 manat, 3 otaqlı studiya mənzil 10.000 manat, 4 otaqlı studiya mənzil 15.000 manat. Ünvan Duzlu Gölün yaxınlığı. Hörmətli televiziya tamaşaçıları, efirdə üz-üzə proqramıdır, Dünya Televiziyasına baxırsınız və bugünkü efirimizin qonağı, bugün şəxsən mən Könül Həbib qızı ilə üz-üzə olan şəxs, Milli Məclisin deputatı, çox hörmətli Müşfiq müəllim Məmmədlidir. Artıq proqramımızın sonuna yaxınlaşırıq və sonunda da veriləcək suallarımız var. İmkan daxilində suallarımızı biraz, belə deyək, yığcam cavablandırmaq olar mı? Olar. Buyurun. Xatirələrdən danışaq. Xatirələri tez mi dalırsınız? Tez-tez mi dalırsınız? Yox, xatirələrdə yaşamaq bir qədər, yəni indi hər insanın özünün fərqli yanaşması var. Xatirələrlə yaşamaq olmur indiki cəmiyyətin bu sürətli gedişində. Mən elə siz deyən nostalgik hisslərlə yaşayan şəxs deyiləm. Puşkinin, Aleksandr Sergeyeviç Puşkinin belə bir sözü var. Xatirələrlə danışdıqca, xatirələrlə bağlı fikirlər söylədikcə, xatirələr yox olmur. O xatirələr insanı incidir. Niyə xatirələr insanı incitməlidir ki, o yaşanıb keçmişdə qalan bir şeydir. O əksinə bir xatirə olaraq, bir film olaraq insanın gözünün önündən keçir. Bilirsiniz, hər bir xatirə, bu istər müsbət olsun, istər mənfi olsun, artıq yaşanıb bitmiş bir prosesdir. Aha. O prosesi də geri göndərmək olar. Nə, burada bunu etsəydim, onda daha yaxşı olardı. Mən bunu etsəydim, bu başqa cür olardı deyə bir şey yoxdur. Elə siz onu o cür etməliydiniz ki, bugün burada olasınız. Siz özünüzü məşhur hesab edirsiniz, yoxsa yox? Xeyr, mən özümü bayaq dediyim kimi... Sizə istər siyasi xətti, istərsə də həyatdakı olan fəaliyyətlər baxımından sizə izah edirək ki, sadəcə olaraq zaman kəsimində üzərimizə düşən vəzifəni mümkün olduğu qədər keyfiyyətlə və mümkün olduğu qədər səhvsiz, mümkün olduğu qədər icra etməyə çalışan bir insan kimi mən fikirləşirəm ki, həyatı yaşamaq lazımdır. O məşhurluq və digər məsələlərdəki onu artıq onu insanlar dəyərləndirə bilər, onu insanlar qiymət verə bilər. Dünyada insanı ən böyük problem yaradacaq məsələ onun reallıq hissini itirərək melanxoliyaya yuvarlanmasıdır. Aha. Məncə daha çox real həyatda və öz üzərinizə düşən vəzifələri icra etmək daha məqsədən müvafiqdir. Aydındır. Yadda qalan görüşlər olur. Bir çox, belə deyərdim, demək olar, hər gün hansısa bir görüşdə olursunuz. İstər seçiciləriniz də olsun, istər tədbirlər olsun, istər iclaslar olsun, istər xaricdən gələn qonaqlarla görüşlər olsun, beynəlxalq tədbirlər olsun. Hər zaman görüşdəsiniz. Yadda qalan görüşünüz olubmu? Yadda qalan görüşüm mənim üçün görüşün ən yadda qalanlarından biri. Təbii ki, Azərbaycanımızda
bir, daha doğrusu benim iştirak ettiğim tədbir deyək, sonra görüşü deyək. Benim iştirak ettiğim tədbirin en önemlisi yadda kalanı Cənab Prezidentin and içmə mərasimiydi. Çünkü burada biz qəlbimizi doldurmuş o gurur hissini sözlə ifadə etmək mümkün değildir. Çünkü Azərbaycan xalqı 200 illik problemi həll etmiş ve müsəlman dünyasının barmaqla sayıla biləcək müzəffər komandanlarından biri ilə o zaman məkan baxımından bir yerdə olmaq, yəni yaddan çıxarıla bilməyəcək bir andır, bir zamandır. Çünki o an sanki mən, yəqin ki, digər insanlar da o cür hissləri və yaxud fərqli hissləri keçirirdilər. Burada sanki biz Azərbaycan xalqının əsrlər boyunca qəlbində dua arzularının həyata keçirdiyi bir an idi. Bu heç bir zaman unudulmaz, yaddan çıxmaz. Və 44 günlük müharibə dövründə olan o insanlarımızın sevinci, insanlarımızın küçələrdə olan o sevinç duyğuları. Mən əslən, bəli, atam Şərqi Zəngəzurdan, anam isə Qarabağdandı. Biz burada o duyğuları yaşamaq, insanların öz duyğularını telefonda bildirməsi, onu göstərməsi, bu məsələlər yəni yaddan çıxmaz. Bir də mənim üçün yadımdan çıxmayacaq kəlmələr görüş baxımından önəmli. Bayaq mən sizə tədbir baxımından dedim, hadisə baxımından dedim o mərasimi. Digər isə Braziliyalı senator, indi hal-hazırda nəzərdə çatdırım ki, Konstitusiya Məhkəməsinin aparıcı insanlarından biridir, Braziliyada tribunal deyilir. Kifayət qədər samballı bir siyasətçinin Qarabağda biz getdik, Ağdam o zaman yeni azad olunmuşdu. Ağdamda gəzərkən onun dediyi sözlər və həmin səhnə xatirimdən çıxmır. Mənə döndü, baxdı, mənalı baxaraq dedi ki, dəhşətdir. Mən sanki Marsın və yaxud ayın üzərində gəzirəm. O xarabaları gördükdən sonra. Yəni bu insanın bir insana etdiyi acıları, o bir insanın digər insanın yaratdıqlarına olan nifrətin büruzə verilməsi və səmimi büruzə verilməsi baxımından önəmli bir fikir idi. Yəni mən o bir neçə dəfə fikirlərə qulaq asmışam, o cür formada fikir ifadə edən nə bir fikir eşitdim, nə bir zaman, bu mənim heç bir zaman xatirimdən çıxmaz. O səhnə və deyilən söz. Hər zaman Ağdam mənim deyildikdə, Ağdamın adını çəkildikdə mənim fikrim o assosiasiyalarla yəni o assosiasiyalar xatırlayıram Ağdam. İnsan arzularla yaşayır. Siz arzuladığınız həyatı yaşayırsınız? Bu biraz bir siz çox çətin bir sualdır. Arzular yəni arzular konkret bir müəyyən bir sabitləşmiş insanın, mən fikirləşdiyimi deyirəm burada, insanın bir sabitləşmiş arzusu olmuş ki, bizim məsələn, tutaq ki, müəyyən bir, bayaq dediyimiz kimi, qlobal baxımdan ən böyük arzumuz ölkəmizin müstəqil, azad və ərazi bütövlüyünün olmasıydı. O arzu həyata keçmişdir. Bizim Ali Baş Komandanımızın səyi və xalqımızın bu ideya ətrafında birləşməsi nəticəsində. Yəni, bu belə arzu dedikdə, digər arzular da yəni həyata keçəni var, həyata keçməyəni var. Amma yəni ümumiyyətlə mən öz şəxsi fikrimi deyirəm. Təbii ki, bununla mən bunu ümumiləşmiş formada yox, öz şəxsi fikrimi deyirəm ki, yəni Azərbaycanın indiki vəziyyəti bizim ən optimist arzularımızda belə təsəvvür olunmurdu. Yəni biz Azərbaycanımızın bu cür inkişaf edərək və dediyimiz kimi o azad torpaqlarımızın azad olunmasını yaşamağımız, o duyğular sanki insan bəzən bir yuxuda olduğunu düşünür. Birdən fikirləşirsən ki, yəni bunlar qısa bir müddətdə bu əslində 30 il biz deyirik çox ağır bir prosesdir, çox amma dünyadakı inkişaf trendi baxımından, dünyadakı proseslər baxımından heç çox uzun müddət deyil. Amma 44 gün ərzində bu cür qələbəni qazanmaq bu tamamilə bir fantastik bir şey kimi bəzən gəlir. Yəni ona görə də əslində mən sizə deyim ki, elə həyatda insan, mən şəxsən özüm üçün deyirəm ki, elə arzularını demək olar ki, böyük səs həyata keçir. Uşaqlığınızı qayıtmaq istərdiniz? İndi artıq real deyil də, biz siz real siyasətlə məşğul olan olduqdan sonra qeyri-real düşüncələrə dalmaq biraz aydındır. Melanxoliyadır. Aydındır. İlk məhəbbətiniz olub mu? Ümumiyyətlə, həyatda insan müxtəlif mərhələlərdən, müxtəlif
işlerden keçir. Benim hayatımda kifayet kadar sevindiğim ve özümü hoşbaxt hissettiğim ailem var. Ve ele benim uşaqlıq sevgisindən gəlir. İlk məhəbbət. Orta məktəbdə olur, yeni yetmə dövründə olur. Gənclin ilk belə deyim, ilk addımlayan bir dövründə olur. Elə bir sevgini yaşadınız mı? Mənim ailəm elə mənim sevgimdir. Ona görə də biz həmişə mehriban olun. Bəli. Biz həmişə də belə olmuşuq və öz ailəmizlə də özümüzü xoşbəxt hesab edirik. Şəxsən mən və bizim ailəmiz. O baxımdan da bilirsiniz, həyatda elə bir mərhələlər vardır ki, insan orada hər bir insan başqa cür o həyatdakı mövzulara baxır. O baxımdan mən özə cavab verirəm. Çox qısa dəqiqə yarım vaxtımız var. Səliqə-səhmanınızla özünüz məşğul olursunuz yoxsa xanımınız? Təbii ki, evin xanımı olmadan, onun fikirləri olmadan o mümkün deyil. Aydındır. Suallarımla sizi yormadım ki? Yox, xoşdur. Hansı sualı məndən gözləyirdiniz? Mən o sualı sizə vermədim. Mən sizə bir şey deyim ki, sizin verilişdə mənim gələrkən, yəni mən sizinlə xeyli müddət əməkdaşlıq edir Dünya TV ilə, sizin verilişə gələrkən həqiqətən də insan elə demək olar ki, fikrində tutduğu bütün sualların ona yönləndirilməsini görür. Siz verilişi elə bir formatda təşkil edirsiniz ki, tam əhatə olunur. Məncə tam əhatə olundu. Milli Məclisin deputatı Müşfiq Məmmədli, telejurnalist Könül Həbib qızıya hansı sualı verərdi? Mən sizə bir sualı vermək istəyirəm ki, həyatdakı qarşınıza çıxan problemlər müsbət və mənfi. Problemlərə baxmayaraq, o stabilliyi və insanlara verdiyiniz o pozitiv ruhu necə saxlaya bilirsiniz? Qonaqlarımdan aldığım müsbət enerji nəticəsində. Sizinlə çox şəkil çəkdirirlər? Tədbirlərdə çəkirik şəkillər, amma çox və yaxud az olduğu ölçüsü necədir, onu mən bilmirəm, ona görə qiymətləndirə bilmirəm. Mən sizə söyləyim, bizim proqrama gələn qonaqlarla bizim bir xatirə şəkilimiz olur. İcazə versəniz, sizinlə də bir şəkil çəkdirərdim və imza kitabımıza da imzanızı atardınız. Gəlin, öncə bir şəkil çəkdirək, olarmı? Sonra isə imza kitabında bir imza qoyun bizim üçün. İcazənizlə. Demək, hörmətli televiziya tamaşaçıları, artıq proqramımızın da son, belə deyək, son dəqiqələridir. Buyurun, telefonu tutun, yoxsa mən çəkim. Siz çəksiniz, daha yaxşı olun. Gəlin, burada durun. Bəli, Müşfiq müəllimlə bir tarixi bir şəkil çəkdirək biz. Qoy, bu da bir tarix olaraq qalsın. Aha, çəkdirdik. Çöhrənizdə gülüş olsun. Həyat gözəldir, yaşamaq da gözəldir. İndi isə bizim imza kitabımıza bir imzanızı atın və görürsünüz də bizim bu imza kitablarımızda nə qədər imzalar var və çox istərdim sizin də bir imza. Qələminiz varmı? Var, qələm həmşə. Bir dəqiqə, bir dəqiqə. Aha, varmı qələminiz? Bəli, bəli. Aha, çox gözəl, çox gözəl. Bax, elə burada bir imza qoyun. Sadəcə imza yoxsa bir üstünüzü? Hə, bir kəlmə cümlə yazın. Aha. Hörmətli televiziya tamaşaçılarım, artıq bizə ayrılan efir vaxtı da sona yaxınlaşır. Qeyd etmək istərdim ki, bugünkü efirimizin qonağı Azərbaycan parlamentinin üzvü, bizim dəyərli deputatımız, dostumuz, Dünya Televiziyası ailəsinin üzvü, Milli Məclisin deputatı Müşfiq müəllim Məmmədli idi. Təşəkkür edirəm, Müşfiq müəllim. Və qeyd edim ki, Müşfiq müəllimlə bugün biz çox səmimi bir söhbət elədik. Sizi çalışdım ki, Müşfiq müəllimlə daha yaxından tanış eləyim. Və verilişimizin əvvəlində belə bir sual vermişdim ki, demək, belə bir fikir söylədim ki, sus və ya susmaqdan da qiymətli bir sözdür. Sonda o sözü sizə söyləyəcəm, o sualı sizə deyəcəm. Susun və ya susmaqdan da qiymətli bir söz söyləyin. Bu kameramıza baxın, söyləyin. Allah bizim xalqımızın əlindən bu gözəl günləri və müstəqilliyi almasın. Təşəkkürlər. Çox sağ olun. Dünya televiziyasına baxmaqda davam edin. Bugünə isə bu qədər. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.